Amerika Birleşmiş Ştatları yeni Starship raketini sınaqdan keçirib. Sınaq Texasın Boca Chica şəhəri yaxınlığındakı SpaceX şirkətinin kosmodromunda baş tutub. Qeyd edək ki, Starship S-25, S-24 raketinin davamçısıdır. Xatırladaq ki, S-24 apreldə sınaq orbital uçuşu zamanı partlayıb. Bundan əvvəl Elon Musk S-25-in təxminən 6 həftəyə uçuşa hazır ola biləcəyini bildirib. Qeyd edək ki, Starship təkrar istifadə edilə bilən yeni nəsil raketdir. Məhz onun vasitəsilə NASA Artemis proqramı çərçivəsində astronavtları aya çatdıracaq.